Elə bu anda Kürdəmirdən gələn qonaqlarımız var, nağara ifaçıları gəlib, gəlin bir ritmik bir hava işləyik. Buyurun. Thank you.
düzdür, səhv salmırsınız. Stresin çıxartdı. Biriniz hansınız nağaranızı verə bilərsiniz, mənə lazımdır. Verin bura. Maşallah. Ən pis günümüz belə olsun. Coşqun müəllim. Müşriq müəllim dedi ki, Coşqun müəllim çox yaxşı nağara. Hay, mən təngi nəfəs aldım. Mən nağara üzüklərlə. Buyurun. Gətir olsun da. Mən nağara bacayamıram. Ha, kös, kösa gəlsin. Möhtəşəm idiniz. Tez-tez bizə özünüzü təqdim edin, zəhmət olmasa adlarınızı təqdim edin. Çünki çox gözəl bir enerji yaratdınız burada. Hər vaxtınız xeyir olsun. Sizi salamlayıram. Tamaşaçılar, dəmizflər salamlayıram. Burada nağara ifa edənlərdən Amin Süleymanoğlu, İbrahim, Rahim, özüm də Cəbrail Elmir.